Düz yarım saat önce Heydər Əliyev mərkəzi qarşısındakı parkda solo konsertim bitdi. Hələ də təəssürat altındayım. Bir ümman sevgi, bir ümman alqış, bir ümman pozitiv. Xoşbəxtəm ki, varımsınız. Xoşbəxtəm ki, məhz bu sənətdəyim. Xoşbəxtəm ki, bugün bu izdihamı yaşadım. Bu pozitiv enerjini aldım sizdən və pozitiv enerji bəxş etdim. Bu yaxınlarda xəbər olacaq. Həm konserti seyredəcəksiniz televiziyada, həm qəşəng-qəşəng fotolar, videolar paylaşacağım. Hələ isə Allah amanında növbəti konsertlərimdə görüşənə dək.